Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhər və rayon üzrə bir dəfəlik ödəmə, yəni 190 manat almaq hüququ yaranan 278 min şəxsin siyahısı artıq aidiyyatı banklara göndərilib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyət Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov məlumat verib. O bildirib ki, yaxın günlərdə ödəmələrin verilməsinə başlanılacaq. Start. Vəsait vətəndaşların may ayında bir dəfəlik ödəməni almaq üçün banklar tərəfindən verilmiş bank kartlarına köçürüləcək və bu barədə onlara rəsmi məlumat göndəriləcək. Bir dəfəlik ödəmə aprel-may ayları üzrə 190 manat almaq üçün onlayn müraciət edərkən qeyd etdiyi faktiki yaşayış ünvanı Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərinə və Abşeron, Bərdə, Göranboy, Göygöl, Xaçmaz, Salyan rayonlarından olan işsiz və xüsusi karantin rejimində gəlirini itirən qeyri-formal çalışan az təminatlı şəxslərə veriləcək. Azərbaycanda onlayn dərslərin çotunun aparılması ilə bağlı qanunvericiliyə dəyişikliklərin edilməsi təklif olunur. Bununla bağlı Təhsil Nazirliyinə yerli təhsil şöbələrindən təkliflər daxil olub. Təklif edilir ki, onlayn dərslərin uçot aparılsın. Bununla bağlı qanunverici bazaya müvəqqəti əlavə edilməsi də nəzərdə tutulub. Bugün avqustun 12-sində Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar, Baş Qərargah rəisi Ordu Generalı Yaşar Gülər, Qoşun Növü komandanları və digər yüksək rütbəli zabitlər Azərbaycana səfərə gəlib. Müdafiə Nazirliyindən verilən məlumata görə Türkiyənin geniş tərkibdə hərbi nümayəndə heyəti Azərbaycan-Türkiyə quru qoşunları və hərbi hava qüvvələrinin birgə döyüş atışlı taktiki və taktiki uçuş təlimlərinin yüksək səviyyəli müşahidəçi günü çərçivəsində təlimlərin birinci mərhələsinin son epizodunu izləyəcək. Belarusda kütləvi etiraz aksiyaları zamanı hər gün 1000 nəfərdən çox insan nəzarət alınıb. Bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Belə ki, 3 gün davam edən etiraz aksiyası zamanı tutulanların ümumi sayı artıq 6000 nəfəri keçib. Minsk hakimiyyəti ixtişaşlarda dəyən ziyanın 200 min dolları keçə biləcəyini bildirib. Xatırladaq ki, Belarusda hüquq mühafizə orqanlarının işçilərinə hücum faktları ilə bağlı ən azı 17 cinayət işi başlanıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.